Salam Ermeni tamaşasılar, Protest TV efirdədir. Bizdə hər yeni gələn özündən əvvəlkinin atasına rəhmət oxutdurmalıdır deyimi artıq bir həyat normasına çevrilib. Yaxın oturun, Hacıbala Abutalıbov və onun atasına rəhmət oxutduran Eldar Əzizovun, onun Bakının necə viran qoyulmasından danışacaq. Əvvəlcə Hacıbalıdan başlayaq. Abutalıbov 2001-ci ildə Bakı şəhəri icra hakimiyyəti başçısı təyin olunanda paytaxt zibil və üfunət bataqlığında batırdı. Yeni nəslin yanına gəlməz, amma bilənlər bilir ki, o vaxt Bakı az qala bugünkü sədərək talkuşkasının mini variantına çevrilmişdi. Şəhərdə əldə qayırma köşklərinin əlindən addım atmaq mümkün deyildi. Dəmir yolu vağzalı və ətrafı ümumiyyətlə bərbad idi. Küçə ticarəti ilə məşğul olanların əlindən tərpənmək mümkün deyildi. Hər tərəfi zibillik və üfunət bürümüşdü. Məhz Hacıbalı müəllimin gəlişindən sonra Bakı yavaş-yavaş paytaxta oxşamağa başladı. O, qısa müddət ərzində bütün köşkləri və küçə ticarətini yığışdırdı. Əvəzində bir-birindən gözəl parklar və xiyabanlar salındı. O vaxtki dar küçələrdə tıxacların əsas səbəbkarına çevrilmiş köhnə tramvay və trolleybusları ləğv elədi. Paytaxt küçələri və prospektləri sökülərək yenidən quruldu. Körpülər və tunellər salındı. Bir üfunət zolağına çevrilmiş Bakı bulvarı sökülərək sıfırdan yenidən quruldu. Bütün arxitektur binaların kirini, pasını təmizlədi və s. və ilaxır, bir sözlə desək, Hacıbalanın gördüyü işlərin sayı var, hesabı yoxdur. Ancaq biz bu insanı layiqincə dəyərləndirə bilmədik. Onu gülüş, lağlağa obyektinə çevirdik. Heç kəsə gücü satmayanlar məhz Hacıbalanı tənqid və təhqir elədi. Hamı onunla məzələndi, hamı onu aşağıladı, hamı elə gəlirdi ki, o bir başdan xarab adamdır. Bunun yerinə bir başqası gəlsə, daha böyük işlər görər. Bir sözlə desək, Bakıda nə quruculuq, abadlıq işləri görüldüsə, məhz Abutalıbovun 17 illik hakimliyi dövründə baş verdi. Məhz ondan sonra Bakının ətalət dövrü başlandı. İdarə olunmaz tıxaclar Bakını ağuşuna aldı. Nəinki hansısa ilklərə imza atıldı, əksinə olub qalanlar da pis günü qoyuldu. Bakıda yaşamaq və işləmək bir cəhənnəm əzabına çevrildi. Hacıbala Bakını həqiqətən də sökə-sökə tikdi. Ondan sonra gələn Eldar Əzizov isə onu Elza sayığı desək, tikə-tikə ağlar qoydu. Bu barədə isə növbəti buraxılışımızda.